Bismillahirrahmanirrahim ve bihi nestaîn ve sallallahu ala seyyidina Muhammed. Allahumme salli ala Muhammed ve alihi tayyibin tahirin el ma'sumin. Bahsimiz yeni bir bahsdir. Namazın cəm halda qılınması yaxud da ki ayrıca qılınması. Cəm beynə salateyn, zöhr əsr namazı bir yerdə qılınır. Şam və işə namazı bir yerdə qılınır, yaxud da ki, təfriq ayrı qılınmalıdır. Əhl-i sünnə qardaşlarımızın fikrinə əsasən, Ərəfədə, Müzdəlifədə, həccə gedənlər bilir, orada iki namazı, zöhrü, əsri, o cümlədən şam və işanı bir yerdə qılmaq olar. İki, səfərdə olarkən, Əhl-i sünnənin bəzi məzəhəbləri qəbul edirlər ki, səfərdə olarkən, İnsan namazı ikisini bir yerdə qıla bilər, cəm eləyə bilər. Üç, qorxu, yağış, xəstəlik, məcburiyyət, zərurət olarsa, zöhr, əsr namazın, şam və işə namazın bir yerdə qılmaq olar. Bu, əhl-i sünnə qardaşlarımızın fikridir. Amma addi halda, addi halda. Məsələn, bu, indi addi haldır. Birazdan namaz vaxtı yetişəcək, namazı aya. Axşam iki namazımız var, 7 rikət edir. İkisini bir yerdə qıla bilərik, yoxsa bunların arasında fasilə salmalıyıq. Öz vaxtına qılmalıyıq. Bunu əhl-i sünnə qardaşlarımız qəbul eləmir. Amma bizim əqidəmiz budur ki, hətta addi halda belə, həzər dillər, addi halda da belə biz namazın ikisini bir yerdə qıla bilərik. Niyə? Nə üçün? Buna Peyğəmbər icaza verib. Şiənin fikri budur. Yaxşı olar, namazlar 5 vaxt qılınsın. Zöhrün vaxtı qılındı, biraz fasilə verilsin, əsr namazı qılınsın. Yaxşı olar. Axşam çağı şam namazı qılındı, bir müddət keçsin, ondan sonra işə namazı qılınsın. Bu bir, amma ikinci həm də əqidəmiz budur ki, bizə icazə verilib. Niyə? Əhl-i sünnə qardaşların kitablarında da var, Əhl-i beyt imamlarımızdan da bizə çatıb hədislər ki, çətinlik olmasın, ümmətimə genişlik olsun. Rahatlıq olsun deyə biz namazların ikisini də bir yerdə qıla bilərik. Son, bir daha vurğulayıram. Yaxşı olar ki, namazlar üstündür, əfsəldir, öz vaxtında qılınsın. Zöhr qılındı, sonra əsr. Şam, sonra işa. Bu, savabdır. Yəni, etsin daha yaxşıdır. Etməsən də günah etməmsən, bizə icazə veriblər. Həm Peyğəmbər tərəfindən, həm Əhl-i Beyt imamlarımız tərəfindən kitablar da gətirmişi göstərəcək. Peyğəmbərimiz özü səfərdə olmadan, xəstəlik olmadan, yağış olmadan zöhr, əsri bir yerdə qıldı. Soruşdular, Peyğəmbər dedi ki, bunu ona görə etdim ki, məndən sonra ümmətimə çətinlik olmasın, rahat olsunlar. İstəyirsən ayrı qıl, istəyirsən cəm qıl. İndi mövzunu başlayırıq. Mövzu aydınlaşdı inşallah. Baxay Qur'an-ı Kerimə. Bəzi vaxt əhl-i sünnə qardaşlarımız bizə dəli gətirirlər ki, Qur'anda ayə var, 5 vaxt qılın, qətiyyən. Qur'an-ı Kerimdə belə bir ayə açıq-açıq tapılsın ki, namazı 5 vaxt qılın, belə bir ayə yoxdur. Var, Allahı yad eləyin. Haçan? Axşam çağı. Allahı yad eləyin, süb çağı. Müxtəlif ayələr var. Amma belə bir formada gəlsin ki, namazın özü 5 vaxt qılınmalıdır, birbaşa yoxdur Qur'anda. Əksinə, Qur'an-ı Kerimdə İsra surəsinin 78-ci ayəsindən belə nəticə əldə olunur ki, Qur'an namaz qılmağa əmr edəndə 3 vaxtı deyir. İnşallah mən yaz taxtasında qardaş yazıb onu izah verirəm, siz də baxın. Əqimiz salah. Namaz qılın. Nə vaxt? 1. Liduluki şəms. Gün ortadan. Günəş şərqdən qalxır, tən ortaya çatanda ona elmi dildə zəval deyirlər. Tən ortaya çatdı, gün orta vaxtıdır. Ondan günəş enir, sonra nə olur? Bəli, şərqdən qərbə tərəf gedir. Düz o zöhr namazı vaxtıdır. Şəriətdə sünni şiə hamısı nəql edirlər. Bir şey bastırılır, günəş çıxdı, bəli, ox qalxdı, kölcə ta gəldi, tən ortaya çatdı. Kölcə. Kölcə bu tərəfdən başladı, namazın vaxtıdır. Birinci vaxt, əqimiz salah, namaz qılın. Nə vaxt? Liduluki şəms, gün ortadan. Və bunu da xatırladım ki, tərcüməmiz Ziya Binyadovun və Vasif Məmmədəlevin tərcüməsindəndir.
Şii alimlərinin tərcüməsini yaza bilərdi, amma Azərbaycanda hamısını qəbul etdiyi təqribən bir neçə istisnailər çıxma şərti ilə tərcümə adətən cəmaat arasında